Azərbaycanda oktyabrın 16-sına gözlənilən hava proqnozu açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Bəzi yerlərdə fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın ayrı-ayrı yerlərində qısa müddətli intensivləşəcəyi, şimşək çalacağı ehtimalı var. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturunun gecə 13-16 dərəcə, gündüz 17-20 dərəcə isti olacağı ehtimal edilir. Atmosfer təzyiqi normal yüksək 764 mm civə sütunu. Nisbi rütubət gecə və gündüz 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı proqnozlaşdırılır. Arabir duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturunun gecə 11-16 dərəcə isti, gündüz 18-23 dərəcə isti, dağlarda gecə 3-7 dərəcə, gündüz 9-14 dərəcə isti olacağı proqnozlaşdırılır.